لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Nəzarət Şurasının işçiləri ilə görüşdə çıxışdan 13 dekabr 1989-cu il. İran qadınlarının müsbət xüsusiyyətləri. İran qadınlarının üstünlüyünün dəlilləri. Bizim ölkəmizin qadın toplumu dünyanın hər bir yerindən yaxşıdır. İş vaxtı çatdıqda siyasi işdə, mədəni işdə və təşkilat işlərində öndədilər. Cihad vaxtı çatdıqda övladlarını öz əlləri ilə cəbhəyə göndərirlər. Evdarlıq və övlad tərbiyəsi zamanı çatanda evdar olurlar. Bütün bunlar dünyada azdır. Bunlar çox dəyərlidir. Bu, İslam tərbiyəsidir. Bunların hamısı ümid vericidir. 15 Şaban İmam Mehdinin doğum günü münasibəti ilə xalqın müxtəlif təbəqələri ilə görüşdə çıxışdan 20 dekabr 1997-ci il İslam Cümhuriyyəti qəzeti. İranlı müsəlman qadının dəyəri. Bizim cəmiyyətimizin mömin qadınları çalışıb müsəlman İranlı qadının qədrini bilsinlər. İslam qadının və müsəlman qadının dəyərini bilin. Elə bir qadın ki, münasibətlərdə kişilərə qarışmır. Özünü kişinin gözünü cəlb etmək üçün vasitə bilmir. Özünü bundan üstün hesab eləyir. Elə bir qadın ki, öz məqamını çılpaq olmaqdan, üzü, saçı və bədəni ilə keçənlərin gözünü özünə cəlb etməkdən, onların həvəsini doyurmaqdan daha əziz sayır. Elə bir qadın ki, özünü zirvəsində bəşər tarixinin ən böyük qadını olan Fatimə-i Zəhranın dayandığı yüksəkliyin ətəyində bilir. O qadın İranlı müsəlman qadındır. Bu qadın daha qərb sivilizasiyasının oyuncaqlarından və onun təxribatlı üsullarından üz çevirməli, onlara etinasız yanaşmalıdır. Tehran, İsfahan və Təbriz şəhərlərinin qadınları ilə görüşdə çıxışdan 16 yanvar 1990-cı il. İranlı qadın rahibədən pak, əskərdən şücayətli. İranlı qadın rahibə deyil, amma rahibədən də pakdır, təmizdir. Əskər deyil, amma müharibə meydanında əskər qədər şücayətlidir. Döyüş meydanlarında ona cihad vacib olmasa da, Allah yolunda bir mücahid kimi çalışır və bütün səhnələrdə iştirak edir. Məsum İsmət